Herkese salam. Çörək təməl qidalarımızdan biridir. Bu videomuzda çörək haqqında az bilinənlərdən bəhs edəcəm. Çörək süfrəmizin əsas qidalarından biri və olmazsa olmazlarındandır. Bir çoxu çörəyin zərərli olmadığını bildirsə də, diyetoloqlar çörəyin zərərləri haqqında getdikcə daha çox danışırlar. Bəs kim haqlıdır? Bunun üçün çörəyin tərkibindəki maddələrə nəzər salmaq lazımdır. Çörək yüksək kalorili məhsuldur. Karbohidratlarla zəngindir, həmçinin faydalı B vitaminləri və maqnezium, dəmir, selin də daxil olmaqla bir çox elementi ehtiva edir. Görünür ki, bütün bunlar bədənimiz üçün lazımdır. Bəs niyə çörək getdikcə daha çox tənqid olunur? Videonu sona qədər izləyin və nəinki çörəyin sağlamlığı üçün bütün təhlükələri, həm də bu məhsuldan imtina etmədən onlardan necə qorunmağı öyrənəcəksiniz. Karbohidratlar hər bir insanın pəhrizində əhəmiyyətli nisbətdə olmalıdır. Ancaq bunların taxıl və bütün bişmiş taxıl məmulatlarında olan yavaş karbohidratlar olması vacibdir. Sənaye istehsalı çörəyi maksimum emal və təmizlənmə dərəcəsində olan undan bişirilir. Bu onun hazırlanma sürəti, eləcə də bir sıra dad parametrləri ilə bağlıdır. Şirin ağ çörəyə öyrəşmişik və düşünmürük ki, hər dişləmə ilə tez emal olunan karbohidratların bol bir hissəsini alırıq və tezliklə yenidən yemək istəyəcəyik. Glisemik indeksi yüksək olan çörəyi yediyimiz zaman aclıq hissini örtür. Bu yaxşı bir şey olsa da eyni zamanda bədəndə böyük miqdarda insulin istehsalını stimullaşdırır. Bu da qan şəkərinin azalmasına səbəb olur. Şəkər enən kimi qidanın bir hissəsinin köməyi ilə iştahı artırmaq üçün beyinə dərhal bir siqnal verilir. Bu pis dairə nəticədə insulin müqavimətinə gətirib çıxarır. Nəticədə hüceyrələr karbohidrat çatışmazlığından əziyyət çəkir və onu kompensasiya etmək üçün şəkər toplayırlar. Beləliklə qanda onun səviyyəsi daim yüksəlir və bu da ikinci tip diabetə səbəb olur. Fiziki gərginlik zamanı yandırılmayan sürətli karbohidratlar əzəlilərdə və qaraciyərdə ehtiyatda saxlanan glikogenə çevrilir. Qalan hissəsi qarın boşluğunda, ətrafda və daxili orqanlarda yığılmış yağ toxumasına çevrilir. Uzun müddətdə yüksək qan glikoza yalnız diabetə səbəb olmur. Birincisi şəkər göbələklər, bakteriyalar və parazitlər üçün ideal qidadır. İkincisi, glikasiya məhsulları, şəkərin bədəndə yığılması zamanı emal edilməsi böyrək xəstəliklərinin, damarların, aterosklerozun və Alzheimer xəstəliyinin inkişafında əhəmiyyətli amildir. Üçüncüsü, sinir sisteminin zədələnməsinin bütün kompleksinə səbəb olur. Glikoza və insulin səviyyəsindəki daimi sıçrayışlar orqanizmdə mikrogliya adlanan hüceyrələri aktivləşdirir. Onlar sinir sisteminə təsir edən patogenlərlə mübarizədən məsuldurlar. Lakin onların məhv edilməsi prosesində mikroglial hüceyrələr sinir sistemində və beyində iltihaba səbəb ola bilər. Nəticədə beyində sinir impulslarının ötürülmə sürəti yavaşlayır, insan şüuru zəifləyir və onun idrak funksiyası azalır. Uzun müddətdə bu beynin dözümlülüyünü azaldır və vaxtından əvvəl qocalmağa səbəb olur. Bütün bu cür təhlükələrin emal edilmiş və asanlıqla həzm olunan qidaların müntəzəm istehlakı ilə bağlı olduğunu düşünərdinizmi? Ona görə də çörəyi yeməyi mütəxəssislər pisləyir və ondan imtina etməkdən danışırlar. Onda bir sual meydana çıxır. Bəs niyə əcdadlarımız çörək yeyib belə problemlərlə üzləşməyiblər? Hansı çörək yaxşıdır? Cavab çörəyin hazırlanma üsulundadır. Ənənəvi çörəklər tam taxıllı kəpək unundan hazırlanırdı. Bunun sayəsində tərkibində bağırsaq hərəkətliliyini yaxşılaşdıran çoxlu faydalı elementlər və lif var idi. Həzm etmək daha uzun sürürdü və insulində sıçrayışlara və bədəndə şəkərin yığılmasına səbəb olmurdu. Ona görə də çoxlu çörək yeyən əcdadlarımız şəkər xəstəliyindən əziyyət çəkməyib. Ənənəvi çörək reseptinin ikinci aspekti dad əlavələrinin, konservatların və digər qida kimyəvi maddələrinin olmamasıdır. Onsuz sənaye bişirilməsi əvəz olunmazdı. İstehsalçılar təhlükəsiz olduqlarını iddia etsələr də bütün diyetoloqlar bununla razılaşmırlar. Və nəhayət daha vacib bir amil. Əvvəllər çörək turş maya üzərində bişirilirdi. Sənaye çörəyi maya ilə bişirilir və maya antibiotikə bənzəyən maddələri buraxaraq bağırsaqlarımızdakı faydalı bakteriyaları öldürür və təkcə həzmi pozmur, həm də vitamin və mineralların udulmasını azaldır. İmmunitet sisteminə mənfi təsir göstərir. Bu vəziyyətdən çıxış yolu təbii turş çörək almaqdır, lakin onu özünüz bişirmək daha yaxşıdır. Beləliklə məhsulun tərkibindəki qida kimyəvi maddələr olmadığına və sağlamlığınıza zərər vermədiyinə əmin ola bilərsiniz. Siz hansı çörəkdən istifadə edirsiniz? Çörək sizə nə dərəcədə vacibdir və bu haqda nə düşünürsünüz?
şərhlərdə bildirin. Videonun sonuna gəldik. Videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. Salamat qalın.